Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə bu gözəl cins haqqında danışıb bir neçə məlumatı vermək. Pavlov cinsi adlanır bu cins. Rusiyada bunlara Pavlovski kuru deyirlər. Deməli, əziz izləyicilər, bu cinsin yurdu Rusiyadır. Yəni, ilk dəfə bu cinsi Rusiyada yaradıblar. 17-ci əsrdə, yəni bu cins yaranıb 300 il bundan əvvəl. 1905-ci ildən isə bu cinsə yəni ciddi yanaşaraq cinsi artırıblar. Daha da çox, belə deyərdim, artırıblar. Ancaq bu cins bir ara itməyə başladı. Yəni, kökü kəsilmək üzrə idi. 80-ci illərdən isə bunun üzərində işləyərək yenidən bu cinsi belə deyən bərpa etdilər, yenidən yaradıb bu Pavlov cinsini yaratdılar. Ondan sonra yəni bu cins artı sonra Türkiyə və İngiltərəyə getdi, oradan isə bütün Avropaya belə deyərdim yayıldı. Bu cins deməli əzizləyici əsl bu Pavlov cinsi iki növdə olur. Yəni bir qızıllı rəngi, bir də gümüşü rəngində olurlar. Bu cins çox gözəl bir cinsdir. Yəni bunlar soyuq aylara çox yaxşı dözürlər. Yəni qış aylarını çox yaxşı keçirdirlər. Hətta bunları siz belə çöldə saxlasanız bunlara heç nə olası deyir. Rusiyada bunlar ağacda qarın altında belə yatırlar. Bilirsiniz ki, də Rusiya necə şaxtalı olur. Yəni bunlar şaxtaya dözümlü bir toyuqlardır. Həmçinin bunlar belə deyim dekorativ üçün nəzərdə tutulsa da ancaq çox yaxşı yumurta verirlər. 150-dən 170-ə kimi yumurta verirlər. Və yaxşı da kürt yatırlar. Toyuqları belə deyərdim, o Yapon toyuğu kimi zat çox yaxşı kürt yatır və balalarının çıxma ehtimalı, yəni həm ananın altına, həm inkubatorda 97-100% olur. Yəni həddindən artıq çox yaxşı, belə deyərdim, çıxır. Həm yumurtaları yaxşı mayalı olur, həm də ki, inkubatorda, həm də ananın altında bunlar çox yaxşı çıxırlar. Deməli, əzizləcə, bunların mən yaxşı və pis cəhətlərini bir də demək istərdim. Deməli, bunların yaxşı cəhətləri odur ki, çox yaxşı tez böyüyürlər. Həmçinin yaxşı yumurta verirlər və deyilənə görə bunlar belə deyərdim o serebris toyuqları bilirsiniz ki 3-4 il cavanlığını itirmir, hər ili eyni yumurtanı verir. Bilirsiniz ki toyuq getdikcə, qocaldıqca yumurta verimi azalır, ancaq serebrisdə 3-4 ili eyni qalır, bunlarda isə 4-5 il eyni qalır. Yəni 4-5 il 150-dən 170-ə kimi yumurta verirlər. Ondan sonra yaxşı kürt yatırlar və cücələri yaxşı aktiv olur. Ancaq bayaq qeyd elədiyim kimi bunların biraz cücələrini seçmək olmur. 2 ay nə ki bunların cücələri, yəni xoruzu toyuğu seçilmir. 2 aydan sonra artıq seçmək olur. Xoruzunun başında biraz kəkil çox olur, toyuğunda isə biraz az olur. Pis cəhətləri bunların odur ki, biraz yox, çox vaxtı səsli olurlar. Bir-birinlə yəni xoruzları dalaşırlar, həmçinin uçurlar. Yəni belə setkaza çəksəz başından uçub keçirlər. Deməli, əzizləyicilər, indi isə yumurta verimi və çəki verimi haqda danışmaq istərdim. Deməli, əzizləyicilər, bunların xoruzları 1 kilo yarımdan 2 kilo 200-ə kimi ət verirlər. Toyuqları isə 1 kilo 200-dən 1 kilo yarıma kimi ət verirlər. Toyuqların yumurta verimi isə bəyək qeyd elədiyim kimi 150-dən 170-ə kimi olur və yumurtası 30 qramdan 50 qrama kimi çəkidə olur. Həmçinin deməli bəyək dediyim kimi 4 il, 5 il bunlar eyni sayda yumurta verir, yəni 150-dən 170-ə kimi yumurta verirlər, yəni cavanlıqlarını itirmirlər. 6-7 ayından isə toyuqları başlayır artıq yumurta verməyə. Yəni bunlar çox gözəl toyuqlardır, həm yumurta verimi, həm yaxşı artımlar özü kürt yatıb çıxardır, həmçinin də inkubatora qoysaq 90-100% bunların çıxasıdır. Pilusda dözümlü olurlar, aktiv olurlar, cücələri yaxşı böyüyürlər, tez böyüyürlər.
döyürlər və elə də xəstəlik tutmurlar. Yəni bax bunlardan o kim saxlamaq istəyir, həm istəyir həyatında gözəl görünüşlü toyuqlar olsun, həm belə deyərdim yaxşı yumurta götsün, bunlardan əldə edə bilər. Bax belə əzizləcə, bugün də istədim bir balaca bu Pavlov toyuq cinsi haqqında sizə məlumat verəm. Nə qaranlıq qaldısa axırıncı kommentariyalarda yazın, suallarınızı verin quşçuluqla bağlı. Mən də çalışacağım ki, quşçuluqla bağlı sizin suallara cavab verəm və az da olsa sizə kömək əlimi uzadam. Hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videolarımıza like qoyun, o bəzilər kimi dislike qoymayın. Mən də çalışacağım ki, yeni-yeni videolarla sizin görüşünüzə gəlim. Çox sağ olun, salamat qalın əziz izləyicilər.